Hüseyin xan yazma məqsədiniz nədir şu an? Kölə etmə azadı. Bu günlərin bax bu şuarla eyni zamanda ədalətsizliyə son deyirəm. Qanuna tabi olmağa çağırıram hər bir kəsi kimliyindən asılı olmayaraq, vəzifəsindən asılı olmayaraq. Eləcə də bax bu idarəni və onun rəhbərliyini qanuna çağırıram. Qanuna dəvət edirəm mən vətəndaş Sevinç Sadıqova sizi ki, siz artıq mayın 13-dən artıq 40 gündən çoxdur ki, mənim yoldaşımı əsirlikdə saxlayırsınız. Bizə zülm edirsiniz. Mən də yazmışam şuarımda kölə et, kölə etmə azad et. Ədalətsizliyə son qoyun. Qanunlarımıza tükürməyin. Buyurun öz başınalıq eləyin. Lazım deyil belə şey xanım. Siz bizi və əsayişi qoruyun lütfən. Müdaxilə etməyin. Bugün mənim hüquqlarım pozulur. Daxili İşlər Nazirliyinə müraciət etmişəm. Onlayn qayda ki, məni qoru. Mən düşmüşəm bir qrup məmurların, bu dələduzların əlinə. Lək bu qurum mənim yoldaşımı azad eləsin. Mənim yoldaşımın iki az yaşlı körpəsi var. İki az yaşlı körpəsi olmaq o demək deyil ki, cinayətdən boyun qaçırarsan. Xeyr. Amma uşaqlar günahsız yerə, bugün günahsız yerə atasız qalıblar. Günahsız yerə ata həsrəti çəkir. Nəyə görə? Sual verirəm. Onsuz da yenə deyirəm, biz maddi problemin içində boğulan insanlarıq. Biz də o mənəvi problem, o uşaqların o həsrəti, o ailənin o nigarançılığı insanı məhv edir. Nə istəyirsiniz bizdən? Bir dənə quru canımızdır. Onu da yaşamağa qoymursunuz. İmkan